Bilik Fondunun təşkilatçılığı ilə Rəssamlıq Akademiyasında Kitab-ı Dədə Qorqud Dastanının alman dilində ilk tərcüməsi və nəşrinin 200 illiyinin qeyd olunması haqqında tədbir keçirilib. Sərgidə şagirdlərin dastanı motivləri əsasında çəkdikləri 120-ədək rəsm və əl işləri nümayiş olunub. Rəngarəngliyi ilə seçilən sərgini izləyənlər arasında tələbələr üstünlüyü təşkil edib. Sonda Bilik Fondu sərgi iştirakçılarına təşəkkürnamə və dastanın audio diskini hədiyyə edib. Düşünürəm ki, əgər bizim məktəblilər, bizim gənc nəsil Kitab-ı Dədə Qorqud motivləri əsasında şəkil çəkirsə, deməli o Kitab-ı Dədə Qorqudu oxuyub çəkir və bizim də alt məqsədimiz milli mənəvi dəyərlərinin təbliği, Kitab-ı Dədə Qorqud əxlaq dəyərlərinin gənc nəsil arasında təbliğidir. Mən rəsm əsərimdə Kitab Dədə Qorqudun oğul Qazan xan personajını canlandırdım. Qazan xan mərdliyi, igidliyi ilə oğul üzərinə səadət gətirmiş bir xandır. Dədə Qorqud dastanına aid rəsim çəkdim və sərgiyə göndərdim. Ümidvaram ki, iki illərdən birini də tutacam.